Rubrikamızın adı her deputata iki sual. Sual bir beləcə. Azərbaycanın Milli Məclisində bir deputat adı çəkə bilərsinizmi ki, hansı ki həqiqətən də xalqın səsini qazanıb? Azərbaycan Milli Məclisində bir yox, çox deputatların adını çəkmək mümkündür ki, onlar millətin səsini də qazanıblar, millətin səsini də ifadə edirlər. Və sualın qoyuluşu gərək elə olsun ki, o sualın qoyuluşu etiraz doğurmasın. Çünki o sualın qoyuluşunda bir təhrik edicilik var ki, yəni orada xalqın səsi olan adam yoxdur. Belə deyil axı. Bilirsiniz, məsələni elə qoymaq lazımdır, sualı elə qoymaq lazımdır ki, həm sualı verənə hörmət yaransın, həm də cavab verən məcbur olmasın ki, o sual verənə ittiham eləməyə. Gözəl, onda ittiham olmamış bir sual. Bizim qonağımız Milli Məclisin deputatı Rafael Mən. Sual budur ki, niyə Azərbaycanda oğurluğu bacarmayanlar həbsxanadadır, amma oğurluğu yaxşı bacaranlar vəzifədə, kresloda? Burada ittiham yenə yok. Sizin əvvəlki sualınız kimi bu sualda qoyuluşundan artıq içərisindən puçdu. Bilirsiniz, heç bir məsələni ümumiləşdirib ortaya qoymaq olmaz. Ümumən demək olmaz ki, hansısa xalq yaxşı xalqdır, hansısa xalq pis xalqdır. Ümumən demək olmaz ki, hansısa cəmiyyətin bir hissəsi, bunlar hamısı oğurdur, hansısa hissəsi mütləq mənada bunlar çox pak adamlardır. Hər bir cəmiyyətin içərisində, dünyanın ən demokratik, ən irəli getmiş cəmiyyətin içərisində də oğru da var, dələduz da var, çox saf, parlaq insanlar da var, cəmiyyətin ardınca getməyə layiq olduğu insanlar da var. Ona görə də Azərbaycana da, bu Azərbaycan sənindir, mənimdir, bizim hamımızındır. Bəli. Azərbaycana da, yəni bilirəm, siz hətta bu tənqidi eləyəndə də, hətta bu tənqidi eləyəndə də, hansısa bir irad ortaya sürəndə də mən bilirəm, mən sizi də tanıyıram, fəaliyyətlərinizdən də agahım. Bilirəm ki, bunun içərisində də Azərbaycana və millətə sevgi var. Hər kəs öz içərisindəki sevgiyə münasib olaraq istəyir ki, milləti daha gözəl olsun. Amma bu sahədə, o jurnalistikada, elə blogerçilikdə, bu istiqamətdə olan digər fəaliyyətlərdə yetərincə təcrübəsi olan bir adam kimi demək istəyirəm ki, sizin gələcəkdə uğurlarınız da çox olacaq. Həmişə məsələləri elə qoymaq lazımdır ki, orada insaf mütləq üst qatda olsun. Yenə deyirəm, biz çalışaq ki, cəmiyyətimiz daha saf olsun, o artıq əyintilərdən, arzu olunmayan təmayüllərdən təmizlənsin.